Şirvan-Salyan Regional Təhsil İdarəsində Respublika Fənn Olimpiadalarında uğur qazanan şagirdlərin müəllimləri ilə görüş keçirilib. Görüşdə çıxış edən Şirvan-Salyan Regional Təhsil İdarəsinin müdiri Sənan Mənsimli dövlətin təhsilə göstərdiyi diqqət və qayğısından söhbət açıb. O bildirib ki, ölkəmizdə təhsilin inkişafı Prezident İlham Əliyevin diqqət və qayğısı sayəsində dövlət siyasətinin prioritet istiqamətlərindən birinə çevrilib. Respublika Fənn Olimpiadalarının keçirilməsi və burada qazanılan uğurlar da bu qayğının təzahürüdür. İdarə müdiri bildirib ki, Respublika Kafein Olimpiadalarında uğur qazanan şagirdlərin müəllimlərinin və təhsil verənlərin sertifikatlaşdırılmasında yüksək bal toplayan müəllimlərin mükafatlandırılması ilə bağlı əmr imzalanıb. Bu əmrdə əsasən ümumilikdə 25 nəfər müəllim mükafatlandırılıb ki, bunlardan 2 nəfəri təhsil verənlərin sertifikatlaşdırılmasında ən yüksək 60 bal toplayan ibtidai sinif müəllimləri, 23 nəfər isə olimpiadalara hazırlıq ilə bağlı fəaliyyətləri olan müəllimlərdir. Həmçinin diqqətə çatdırılıb ki, 2022-2023-cü ildə Şirvan-Salyan Regional Təhsil İdarəsi üzrə Respublika Fənn Olimpiadalarının yarımfinal mərhələsində 50 şagird uğur qazanıb və onlardan 32 nəfər qaliblər sırasında yer alıb. Belə ki, şagirdlərdən 3 nəfər qızıl, 9 nəfər gümüş, 20 nəfər isə bürünc medalə sahib olub. Bu təltif mənim üçün çox gözlənilməz oldu. Bu təltifin bir daha sübutu oldu ki, dövlətimiz hər zaman olduğu kimi təhsilə böyük diqqətlə və qayğı ilə yanaşıb. Bu da bizi daha səmərəli fəaliyyətə, daha uğurlu fəaliyyətə ruhlandırır və bundan sonra da biz şagirdlərimizin daha çox uğur qazanması üçün əlimizdən gələni edəcək. Bu gün burada yaşanan sevinc bir daha sübut etdi ki, Azərbaycanda ölkə rəhbərliyi timsalında müəllimlərin əməyinin diferensiallaşdırılması Müəlliməmə ayına xüsusi diqqət və qayğı, müəllim adının ucalığına verilən hörmət və dəyərdir. Bu gün təbii ki, bizim burada təltif olunmamız bizim üçün gələcəkdə stimuldur və bizdən sonra digər müəllimlərə də stimul verəcək. Çıxış edən müəllimlər qeyd ediblər ki, onların əməyinin qiymətləndirilməsi gələcəkdə də yeni uğurların əldə edilməsi üçün motivasiya olacaq. Müəllimlər öz növbələrində göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını ifadə ediblər. Görüşün sonunda Respublika fənn olimpiadalarında uğur qazanan şagirdlərin müəllimləri təşəkkürnamə və pul mükafatı ilə mükafatlandırılıb. Fatih Səfərov, Kürçaylı Məmmədov, Salyan